Salam. Mən Referans Laboratoriya Mərkəzinin klinik həkim laborantı Leyla Əliyeva. Bugün sizə Perkinelmer cihazında işlədiyimiz daban testlərindən danışacağam. Daban testləri neonatal screening kimi tanınır. Körpə uşaqlardan götürülür. Bu formada testlər götürülür. Bizim belə bir kartlarımız var. Daban testləri 7 günlük uşaqdan, 14 günlük uşaqdan dabanından bir damcı qan götürülərək bu cür filtr kağızına əmdirilir və laboratoriyalara göndərilir. Bizim laboratoriyamıza göndərilir. Mən bugün işləyəcəyim test qlukoza 6 fosfat dehidrogenaza çatışmazlığı testidir. Bunun üçün ilk öncə bütün testlərim hamısı sıralanıb, bir-bir yazılmış formadadır və hər bir test işlənən zaman mütləq kalibrator və kontrollar qoyulur. Bu bizim kalibratorlarımızdır. Hər bir kalibrator dəyəri üçün belə 3 millimetrlik dairələr kəsilərək öz yuvacıqlarına salınır. Biz dairələrimizi yuvacıqlara yerləşdirəndən sonra reaktivlərimizi tökürük və sonra bu qlukoza 6 fosfat dehidrogenaza testi yarım saat inkubasiyada olur. Yarım saat inkubasiyada bitəndən sonra Perkinelmer cihazında biz bu testi oxuduruq. Bu formada cihaza yerləşdiririk. Nəticələr isə bu kompüterdə dəyərləndirilir. Nəticələrə görə körpələrdə qlukoz 6 fosfat dehidrogenazanın çatışmazlığını təyin eləmək mümkün olur. Amma dediyim ki, bu bir tarama testidir. Nəticələr dəyərləndirildikdə qlukoz 6 fosfat dehidrogenaza defisiti təyin olunarsa, aşkar olunarsa, yenidən körpədən vena qanından götürülməsi məsləhət görülür və bu bizim raporlarımızda izah şəklində yazılır. Qlukoz 6 fosfat dehidrogenaza çatışmazlığı əgər vaxtında bilinərsə, uşaqlarda hansı qidaların yeyilməməsi, hansı dietanın götürülməsi əvvəl başdan bilinir və bununla da hemolitik anemiya kimi xəstəliyin qismən də olsa krizlərindən qaçınılır. Daban testlərinin bir qismi Perkinelmer cihazında işlənildi kimi, digər bir qismi tandem mass spektrometriya cihazında çalışılır. Tandem massda çalışacağımız amin turşu asil karantin profili quru qandan çalışılır. Eyni ilə 3 mm-lik dairələr kəsilir və xüsusi reaktivlər vasitəsilə tandem massda çalışılır.